Salam, hər vaxtınız xeyir, əziz və dəyərli izləyicilər. Qarabağla bağlı xəbərlərimizi erməni şərəfsizləri dislayk edir. Xəbəri layk edərək bizə dəstək olmanızı xahiş edirik. Biz Azərbaycan SR və Ermənistan SR-in təsdiq etdiyi 1926-cı ilin xəritəsinə güvənirik. Axaraza istinadən xəbər veririk ki, bu sözləri Mülki Müqavilə Partiyasından olan deputat Arman Yeqoyan jurnalistlərə açıqlamasında deyib. Onun sözlərinə görə yalnız Rusiya baş qərargahında olan çoxsaylı xəritələr var. Hazırda sərhəddə stabillik üçün bizə baş qərargah tərəfindən 1974-cü ildə hazırlanmış xəritə təklif edilib. Bundan sonra dəyişikliklər olsa da qeydə alınmayıb. Aradan keçən vaxt ərzində dəyişiklik olub, amma bəzi yerlərdə, məsələn, Qaragöldə tavuşda kolxozlar səviyyəsində dəyişiklik baş verib. O bildirib ki, demilitasiya və demarkasiya çox şeyi dəyişə bilər. Qeyd edək ki, Nikol Paşinyan da bəzi yerlərdə kolxoz səviyyəsində dəyişiklik olduğunu bildirmişdi. Bu daha çox Qazaxın 80-ci illərin ortalarında verilən 3000 hektar ərazisi ilə 7 kəndin Azərbaycandan ayrı düşməsinə aiddir. Onu da bildirək ki, Ermənistanın güvəndiyi 1926-cı il xəritəsi haqda heç bir məlumat yoxdur. Sonda sərhədlərin hansı ərazilərdən çəkilməsi ilə bağlı fikirlərinizi bizimlə bölüşməyiniz xahiş olunur.